Selam hürmetli bey dilerimiz, hoş gelmişsiniz. Bugün birçok meseleler barisinde sizinle söhbet edeceğim. Valideler namısı gelip de ha? Namısı gelip iki neferden başka. Cehennem, onlar uşaklarının talihi meraklandırmıyor. Dediklerim ne oldu? Bunun hamısı buradadır. Hamısı buradadır. Dört siniftir. Özür istiyorum. Bu da doldurdu. Dolar ne diye? Kasım sinifin konvertiydi o. Kasım sinifte bezdiriyor bizi. Çok. Güller ne oldu? Sattım hamısını. Niçin? İki manattan. Ne? 3 manattan. Bana da bir şey kalmalıydı. Halal hoşun olsun. Halal hoşun olsun. İzmir. Halal hoşun olsun. Başlayalım istersiniz. Hürmetli beydiler, hanımınız hoş gelmişsiniz. İlk nöbede hanımları ben yürekten tebrik edelim. Çünkü 8 Mart bayramı kadınlar bayramıdır. Yüzünüzde tebessüm olsun hemşe. Cibinizde pul olsun hemşe. Ezberdiğinle de birçok meseleler veresiniz. Sizinle danışacağız. Ve ilk nöbede ben bir megama dokunmak istiyorum. Bilirsiniz ki uşağın kıymeti onun gelecek hayatına mütlak tesir edilir. Bugün iki alan şeye girdin, gelecekte iki şey olur. Demeli evi ve işi. 3 alan şeye girdin ise 3 şey olur. Evi, işi ve maşını. Mektebi öz biliğiyle, öz sevadıyla bitiren 5 alan şeye girdin ise 5 şey olur. Belki görürsünüz, çok dolu. Demeli bunlar nedir? Savadım, iğneyi, keçeli, krediti ve şekeri. Karşılıyor. Bu meseleleri unutmuyorsunuz. Buyurun geldiğine. Hürmetli valideynler, ben çok karşılıyordum. Dikkatli olasınız. Biz sizin uşaklarınızın İnşalarını okuyoruz. Görün sizin uşaklarınız. Buradaydı. Görün sizin uşaklarınız. Ben yay tatilini kiminle harada ve nece keçirdim mevzusuna. Ne yazıftılar? Verin ben okuyorum. Size pis tesir edecek. İyi bir yok. Cehennem gör. Buyurun. Bu meri. Verdiğinler görsünler ki bir de inşaları okuyanda merlimler nece stres keşirdiler. Hanım sizin kızınız da böyle ya. Bütün dersi gülür. Gidin bakın dikkatiniz bende olsun. Biz ailelikçe birinci gittik Paris'e. Mama. Mama. Da? Mama. Mama da. Mama orada alışveriş eylesin. Sonra gittik Almanya. Pa! Heca bölünü papa. Da. Papa. Papa özüne S-class alsın. Oradan da gittik. İtalya istirahatı. Gördünüz. gelin buraya. Karşı buraya. Gördünüz. Ben size dedim pisteleri. Hürmetli valideyi gördünüz. Bunu istiyordunuz. Çok haşirim uşaklarınıza deyin ki her gördüğü şeyi olduğu kimi yazmasınlar. Bakın biz de adamız. Bize pis tesir ediyoruz. Diyelim, merlime, zamanın gücü de değişti. Vallahi zamanı değişir zadelemeyiz. Prosto her şeyin adı değişir. Bak Sovyet dövründe bizde mehteflerde makalatura yığırdık, metallom yığırdık. De. Makalatura yani kırmızı, yaşıl, sarı, göy. Metallom yani kızıl, gümüş. Kimse uşağını mektebe düzeltmek için metallom verirdi, de. Kimse makalatura verirdi. De. Biz bu primitifliği aradan kaldırmışız. Biz keçmişiz konvert sistemine. Karşını nezere alasınız. Böyle. Şimdi kim değer mektepte kim makalatura yığıp elini kaldırsın? Aha. Kim metallom yığıp? Aha. Siz hiç ne yığmamışsınız da ne metallom? Ona göre de sizin ahırınız olup müğenni. Nezerinizde saklayın. Ne bir düsturla bir söz dinlemek istedim. Bir şoför dinler müellime. Bir tercümlenir ki niye yukarı sınıflarda gittikçe kıymet
Kıymet artır. Kıymet artır. Bu serbest ise beşe serbest. Bakın bu koordinat sistemini hem görür. Bu koordinat sistemini hem görür. Siz yine burnunuzu kurtarırsınız. Derste oğlumuz iki barbağı da sokuyor. Bu kim okşamıyor? Gözümün içinden görseldir barbakları. Niye güverdin? Bu da kim? Evet, kakiyi bu. Şu adı. Görür hem görür. X yani H. Y yani kirlin U'sudu. İndi burada biz ne görürük? U uşak demekti, H herç demekti. Uşak büyüdükçe onun herci neyinir? Artır. Bu aksiyonmadı herçilik yanınızda sakın. İcaze verseydiniz ben de valideynlerim bir düsturundan tanışabilirdim. Yakin suyun kimyevi terkibini hamınız bilirsiniz. Uşaklarınız da sizin kimi bilir. Demeli H2O. H2. Gülmen lazım değil. Allah Teala her yere bir figura veriftir. H2O. Burada H hürmet demektir. O yani okumak demektir. Hürmet edirsiniz, uşağınız okuyur, uşağınızın işi gelir, su kimi. Ama böyle bir varyant vardır. Hürmet olmayan da yerde kalır, o. Bu varyantta ise o oksijen, yani hava. Yani hürmet edemirsiniz, uşağınızın okuduğu gelir havaya. Ama varyant oluptur ki, hürmet de olmuyor, okumak da olmuyor, yerde kalır. Ne? İki, bu da oluptur, sizin uşağınızın kıymeti. Vov, vov, vov. Sen şimdi nezere alasınız bunu. Vov, vov, vov. Ezberdiler, kayşeliyrem, bu düsturlar yerde saklayın ki, bu güzel 8 Mart bayramında biz müellimleri keyfini neylemeyesiniz, bozmayasınız. Akı bugün bayramdı. Bugün şen bayramıdır mektebin, 8 Mart bayramıdır müellimin. Bayramlar çok yaraşır bizlere, bayramda kandet gelir bizlere. Yeni yıl benim günü 8 Mart, Elif Ağa bayramı olur parat. Uşaklar el aşı olacaklar, abısı atısta dalacaklar. Bugün şen bayramıdır mektebin, 8 Mart bayramıdır müellimin. Alışan gözlere bak gözlere, oynamak çok yaraşır bizlere. Bayramınız mübarek aziz valideynler. Hürmetli valideynler, nezerinize çarptırım ki bizim mektepte anatomi dersinde hamı kızın güzel bildiğiniz 41. paragraf geçirilmiş. Ben. Çünkü ben. Bizim terbiyemiz var. Düştü, düştü. Oho! Kimdi? Siz de buradasınız. Şerif değil. Direm ayhardan batıp. Günhardan çıkmış mellime. Kaka? Gün kardan çıktı. Какая разница, это тоже. Ben özür istedim, ben bir size yakın geldim. Ben başa düşebilmirim. Hamı coğrafya müellimine saat bağışlayır, duhu bağışlayır, ne bileyim boheme bağışlayır, bu güzel bayramlarda karokka şikolat bağışlayır. Siz ne bağışlamışsınız? Ne bağışlayırsın? Kakak. Globus. Yüzüm iyi. Aziz verdiler. Belki ben hiç melimle yaramıram. Belki ben mağlum işlerim. Siz benim baş aşağımda. Aziz verdiler. Globus hara. Coğrafya melime hara. Вот объясните, да, мне, да? Что, что, что? Как, как? Mentik? Говорит ментик. Bili mentiklisiniz.
Onda idman müəllimine idman maşını bağışlayındı. Niye? Ben yaşadım, bile mən tiklisinizsə onun nəmə müəlliməsinə diskoteka bağışlayın. Bu. Əmək müəllimi, ateş müəllimə də taxta şalban seyxi bağışlayın. Не надо burada özünüzü ağırlı sayıp biz cic yerinə qoymaq. Xaroş, xvatit, не надо нам, bizə, ikimizə. Конечно, конечно. Mən bir məqamada toxunmaq istəyirəm bu yaxınlarda. Bizim məktəbdə rəsim müsabiqəsi keçirildi və qalib oldu 10-cu sinif şagirdi Abbasov Azad. O, ona görə qalib olmayıb ki, onun atasının ticarət mərkəzləri var. Nə bilim, bangi var. Bizim məktəbə gözəl hovuz dikdirib. Nə bilim, ayda müəllimə bir iPad yolluyur. Xeyir, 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 xeyir. Mənni alıçılıyı. Ona görə qalib olub ki, onun çəkdiyi əsər doğrudan da tarixdə qalacaq. Hər şeydən bu əsərə bir diqqətlə biz nəzər salaq. Baxın bu əsərə, gözünüzü açın, diqqətlə baxın bu əsərə. Bu əsərdəki sürrealizm, bu əsərdəki avantgardizm, bu əsərdəki realizm, impressionizm. Baxın da, baxın. Başqa vaxt Picasso'nun əsərlərinə deyirsiniz ki, vau, buna 5 milyon pul verərdim. Niyə etməlimə? Və yaxud da ki, şar üstündə qaza 2 milyon verərdim. Nə bilim, Malevich kvadratı, yox, Ukrayna kurugu. İli etir, Da Vinci'nin Mona Lisa'sı. Qısır inəyə oxşuyur. Nədir, nədir bu özümüzü deyəndə? Paxıllıq edirsiniz. Xahiş edirəm, alqışlayaq bunu, ürəkdən alqışlayaq bu şagirdi. Stimul verək buna, stimul. Bəlkə rəq qatdı buna. Mən üzr istəyirəm. Siz zəhmətimizi qalxınaya. Siz verməyin. Bəli, siz. Yox, siz. Qutu etə. Bəli, eləşin. Bu əlində Virtu telefon tutan validi, o gün gəlibdir məktəbə və validinlərin arasında təbliğat aparıbdır ki, gəlin 8 martla əlaqədar ana dili müəlliməsinə 10 manatdan açıq. Əlində Virtu telefonu saxlayan valideyin 10 manatdan... 10 manat nədir? Axı, nə hürməsi deyilir? 7-10 manat. Axı, ana dili müqəddəsdir, hələ ananı demirəm. Mən sizə ən ağırsız ayıb olsun deyirəm. Uşuz. Sizin əlinizdəki o Virtu telefonu satsanız, uşağınız məktəbi qutarana qədər uşağınızı təmin edə bilər. Vo. Deməkdən ki, 200 manatdan, heç olmasa 100 manatdan. Cəhənnəm yox. Özü biz bilirik. Siz dövlət həstəxanasında çalışırsınız, əlinizdəki o Virtu-da 170 manat maaşından alırsınız. Sizə ən ağırsız ayıb olsun. Bundan ağırsız tapın deyə bilmərəm. Gəl. Necə, nə deyirsiniz? Xeyir! Bizim sizin pula ehtiyacımız yoxdur. Yoxdur. Biz öz 150-200 manatımızla çox gözəl də dolanırıq. Bəli, dolanırıq. Hemen o maaşdan biz 5-6 toya gidip 100 manatdan yazdırırıq. 5-6 yasına gidip pulu yazdırırıq. Papatan alırıq, evi dolandırırıq. Kırçoskanınız dağıldı. Pazar demişkən, hürməti valideynlər, xayiş edirəm ilk növbədə öz geyiminizə fikir verəsiniz. Sizlərdən gələsi var ki, məktəbə gələn deyilir ki, yeni fikirlisiniz. Elə bir ki, valideyniniz aslında yox. Fəhriyə xanım Hələfovanın modalar evinə gəlirsiniz. Xayiş edirəm ilk növbədə öz geyiminizə fikir verəsiniz. Nə adı? Tut, modu bakazıbı. Birinci gedirlər, parıq mərkir. Saçınız üzərdə. Nə bilim, niçvo. Kuş yuvasını oxşuyur, saçınız üzərdə. Pulumuz var. Gidip teze bir çöz geliyecek. Birinci gelirler parikmahra. Ne bileyim priçoska, manikür, pedikür. Ne bileyim vizaj, sijaj, mijaj, ujaj, bujaj. Saç yığırlar özler için fındık smagore yığırlar. Sonra gidirler paltar alırlar. Ne bileyim Louis Vuitton'dan şerf. Gucci'den sunka. Ölüne bu sunkalar için. Sonra da gelmişsiniz iclasa. Ele bir buta palasa toya gelmişsiniz. Ayıp olsun size. Bəli. Açıq bir də düşünün. Elə belə edirsiniz ki, sizin uşaqlarınız idman dərsindən başqa bütün dərslərə keta ilə gəlirlər. Krasovka ilə gəlirlər. Uşaqlarınıza deyin ki, idman dərslərə keta, krasovka geyilsin. Da. Bir də, çoxları deyir ki, müəllimə,
Riyaset mermini gördüm. Sınıf rehberini gördüm. Fşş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 
patika mermi. Bunların uşakları yoktu. İdman mermi. Toyum cüce sıraklarında. Çipçip cüceleri. İnsafını sus nesfaitiyle karşı edin. Mermem, üzül istedim. Veyahut da ki tarih mermi. Niye tarih mermi bu hadiselerden kenarda kalmalıdır? Nezerinize çarptırım ki, tarih dersini, tarihini bilmeyen uşağın ahırı olur, Ekrem meclisli. Vot, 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 vot. Bir de mellime bir itiraz da var valideynlerden. Daha doğrusu, ama siz değil kabakta otursun. Beni, beni, kabakta otursun. Problem yoktu. Bu sual bizi artık bak yığıp boğaza. Ay bala, kabakta oturmak isteyenler 100 manat. Ondan sonrakiler 30-40 manat. En ahırdakiler ise 10 manatlı pul vermeye kalır çölde. Eğer istiyorsan hamı birinci sırada otursun. 100 manattan hamı açır. Ben sizi 30 lira bile kuruga bu. Böyle elbette ki birinci sırada pulsuz oturanlar var. No, bunun ranosu var, bunun nazirliği var. Bunun müteber insanların telefon şeyler var. Evet, isključeyim. Bir de ki, hayş edelim, kulaklarınızı açın ve dikkatle kulak asın. Aziz valideynler, bizim mektep pullu mektep değil. Değil beni. Kameranın altında mellime pulu satmak lazım değil. Ha bura mektep değil, bura institut değil. Beni. Harda nece pulu vermek lazımdı? Bu saat mellime size hemen ünvanı diyecek. Meltem'le Lüzyoz gazet pıtkası var. Gazet pıtkasının kabağında Güyapış'tan Mellime'yle görüşürsünüz. Nasperi Hanım Dostaliyeva'nın şekli olan konfet karopkasının içinde. Говорят, что это не она. Какая разница, коробка большая была. Hemen karopkanın içinde pulu ötürürsünüz. Mellim günü 50 manat, Novgorod 50 manat. 8 Mart 100 manat. 8 Mart 100 manat. Lardan çok oldu. Sonra Elif Bayramı 150 manat. Son zeng ise 200 manat ezber değiller. Atistat da hemen pıtkanın kabağında razılaşma yoluyla hayata geçiyor. Bir de ki sonuncu size tövsiyemdi. Mellimin ad gününü ise bırakırız sizin insafınıza. Ve mellimin ad günü demişken bu yakınlarda mellimin ad günüdür. Restoranda gelirim, istiyle sana getirdim. Şans yapacağım. 150 nefer öz konağıdır. Bir 100 nefer de sizlerden geleceksiniz. Tak şu 100 manattan adam başına atışmak lazımdı. Ay kız. Az değil misin orada? No, besti. Besti, çere nedin dayı? Besti daha çeren nedir? Şimdi birazdan iclas başlayacak. Düz diyorsan. Getir. Vaktindeyle bu kameraların altında ağzımıza gelen gizli danışmasaydık. Şimdi sen öz işinde işleyin uzağa uç, ben de öz işimde. El eleme bizi bu işten de atsınlar bayrağı. İşimi gör. Düz diyorsan. Demeli! Yazırlar. Ne? Gelen ilden, yani 2051. ilden toylarda nezi değişiklikler eleyecekler. Hak yani kadağalar olacak. Hak gelirler. Hansılardı de görün. Demeli eşdirsen. Yok. Cehennem eşi. Ben bir ded ana eşidim. Yazırlar ki ben engelli tebrik elemek maksimum 200 manat. İki dengi. Hele o da çoktu. Canın için. Bir de görürsen bir keflinin biri çıkıyor ona. Mikrofonu getirir. Ağzı köpüklenene kadar yana. Vırt avır. Ele bilir ki da bu bomba oğlandı. Bu kızıl hırdalıyın
Hamıdan buna kulağısın. He it yerine koyan yoktu seni. Başına gelir. Başına gelir. Sonra? He. Sonra yazdılar ki köyden düşen sarı erkek boyda kişiler sigaretle patladırlarsa valla da cerime düşüyor. Bu arada hak geliyorlar. Sana bir söz diyeyim. Bir de görsen sarsalın biri getirir o şarı güya zarafattan. Bir koca arabanın kulağın dibinde pat! Patladan şimdi arabat dünen verip sen bildiriyorum. İnfarkt! Koyu yasa çağırırlar he! İnfarkt! Senin onu da düzelirler. Sonra! Okuyorum! Eşitirem oku! Cehennemi! Sonra yazırlar ki toyun kulakları yemek yiyen yerde. Aha! Bu operasyonlar onları yakından çekebilmez. Niye? Çünkü girirler hastayla. Az kala bedelerini çeksinler. Öyle bir gastritin zontla yokluyorlar. Düzelirler. Sonra yazdırırlar. Bu laf maralıdır. Eşitirsen. Eşit, eşit. Bu Şanlık Sarayı'nın kapısını açan kara deriliğe Karabala, geçin mi sen? Niye bugün desen? Niye kara gün desen? Demek kadavandı. Ay Sagor, onu da düzenliler he. Ay sizin belə sabahınız xeyir olsun. Xoş gördük hamımızı. Hər səhər verilişində hamıya qulaq asacağıq. Çünki telefon zənglərimiz olacaq. Necə lazımdır. Mən bütün ataları, bütün anaları, bütün bacıları salamlayıram. Bacılar, ay bacılar, sizə qurban bacılar. Ve bir məlumatı sizə xatırlatmaq istəyirəm ki, telefon nömrələrimiz dəyişib. Daha 510-02-04-ə zəng eləmirsiniz. 625, bax gördüyünüz bu nömrə, təzə nömrədir. 59-59-a zəng eləyirsiniz və mənlə danışırsınız, təkliflərinizi, istəklərinizi bildirirsiniz. Artıq mənə deyirlər ki, telefon zəngində tamaşaçımız var. Alo. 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 Bəli. Əkbər müəllim, salam. Salam. Necəsiz? Yaxşı. Əkbər müəllim, dünən mənim qardaşımın toyu olub. Xoşbəxt olsun, yaryanlardan olsun bacımsan. Əkbər müəllim, deyəndə qoy sözümü deyim. Buyur, buyur, buyur. Qardaşımın 9 aydan sonra olacaq oğlunu indidən təbrik eləmək istəyirəm sizin verişin vasitəsilə. Maşallah, maşallah, maşallah. Belə Allah bərk əldən versin, deyirəm ay bacım. Sağ ol. Adınız nə oldu? Xalidə. Bəh, bəh, bəh. Xalidə gözəldir. Sırfını gözəldir. Xalidə gözəldir. Sırfını gözəldir. Onu məndən çox sevən yox. Xalidə gözəldir. Dam-dara-dara-dam. Onu məndən çox sevən yox, Xəlidən gözəldir. Əkbər müəllim. Bəli bacım, siz hələ danışırsınız, buyur. Əkbər müəllim. Bəli. Bacım da sizə salam deyir. Bacımız da, xoşbəxt olsun bacınız da. Adı nədir bacınızın? Esmira. Sənin qara gözünə mən deyirəm, ay Esmira. Sənin şirin sözünə mən qurbanam, Esmira. Ölürəm aman, yanıram aman, yanıram aman, Esmira. Əkbər müəllim. Əkbər müəllim. Sən yatacaqsan bu telefonun arxasında, buyur. Əkbər müəllim, iyi olun. Əkbər müəllim yox, Əkbər müəllim. Xahiş eləyirəm, diksiyanıza fikir verəsiniz. Əkbər müəllim. Əkbər.
Əkbər. Artikulyasiyaya fikir verəsiniz. Düz oldu. Əkbər mənim. Əkbər, bəli. Buyurun. Əkbər mənim. Hmm. Haradasa iyulun 7-si atamın ad günüdür. Atoğa belə canımız qurban olsun elə. Bacımsa, atoğun adı nədir? Atamın adı Müşfiq. Hmm, sen Müşfiq'in yanında kal, giden sana kurban. İstersen bu canımı al, giden sana kurban. Sen Müşfiq'in yanında kal, giden sana kurban. İstersen bu canımı al, giden sana kurban. Alo, Əhbər müəllim. Zəhmər. Biraz tez yerində qalın, başqa danışanlar da var. Buyurun. Deyirəm ki, qardaşım Fəridə də demək istəyirəm ki... Kimə, kimə? Fəridə. Fəridəm o, Fəridə, gözəl qısa. Fəridəm, Fəridəm o, Fəridəm, gözəl qısa. Fəridəm, bir baxmısa, biri də bax mənim gözəm. Fəridəm, bir baxmısa, biri də bax mənim gözəm. Fəridəm. Qoyma, zəb, dinə deyirəm qardaşım üçün. Sözümü ağzımda qoydur. Eybi yox, sən kimisin sözünü ağzında qoymaq lazımdır. Buyur, bacım sən, qutardı. Bəli. Xanım, mən sizə bir sualım var. Parfüm mələ işlədirsiniz də. Bəli. Bu rüməllərini hara sürtürsünüz? Hara sürtməliyəm? Hara? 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 Üzümə. Bağa girdim üzümə, tükən baxdım üzümə. Əyirdim çıxartmam, yata başdım üzümə. Çox sağ olun, xanım. Bütün nəslimi təbrik elədim mənim verişim vasitəsilə. Bir daha sabahınız xeyir olsun, əziz tamaşaçılar. Ah, telefon xəttində növbəti tamaşaçımız var. Yoxsa yoxdur. Ha, qonağımız artıq gəlir. İcazə versəniz, onun titullarını mən yazmışam bura. Çox belə tanınmış həkimdir. Ha, Türkiyənin Gülanlıq Həstəxanasının cərrahı, Ege Universitetinin klinikasının patolakotonomu, Memorial Universitetinin urologu, Anadolu Universitetinin kardiyologu, Acıbadəm klinikasının terapevti, o ürəyim çəkildi. Yeşilgün Həstəxanasının pediatrı, uzman Özgür Kıvanç. Hoş gördük. Hoş bulduk, nasılsınız? Hoş gördük. Nasılsınız? Yaxşıyam, buyurun, eyləşin. Teşekkür ederim. Mən teşekkür ederim. Teşekkür ederim. Necəsiniz? Sağ ol, Allah razı olsun. Siz nasılsınız? Yaxşıyam, əlayam. Sabah sabah necə olar insan? Gözəl musiqiləri dinləyər, gözəl tamaşaçısı olar, gözəl qonağı olar. Heç bir şey anlamadım ki mən. Onu anlamaq üçün gerə əkbər olasan. Evet. Həkim, professor. Evet. Baxın, siz bütün elmləri bilirsiniz də. Evet, evet. Yəni ki, özünüzə aid olan. Amma Azərbaycan dilində elə sözlər var ki, siz onları bilmirsiniz. Nasıl yani? Məsələn, yığvalı yeyin gəlsin. Efendim? Yəni? Düğünün çabuk olsun. Aa, ne güzel, güzel ne güzel. Güzel olsun. Mesela bak biri de var. Tıncıhıram. Nasıl yani tıncıhıram? Yani tıncıhıram da. Anlamadım ki ya. Sıkılıyorum. Aa, ne güzel, sıkılıyorum. Güzel gününüz olsun. Sıkılıyorum. Olsun. Öyle mi? Bizim Özgür müəllimimiz bir daha stüdyomuza evet. Hoş gelip. Çünkü telefon zenginde tamaşaçılarımız olacak. Ne güzel. Ve sizi suallandıracaklar. Siz de hemen suallara cevap vereceksiniz. Ah, buyursunlar. Alo. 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 Beyali. Salam aleyküm. Merhaba. Aleyküm selam. Nece durdunuz sabah sabah? Şükür. Yaxşı. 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 Zahtırıq eləmişsiniz? Eləmişim. Cana vurmuşsunuz o yağdan pendirden. Ekber abi zahtırıq ne demek? Əkbər müəllim. Ha, ne güzel, ne güzel. Bəli, bəli. Mənim doktora sualım var. Dinləyəm onu. Doktora sualım var. Buyurun, buyurun. Mənim tez-tez davleniyəm olur. Doktor da niyə soruşursunuz ki? Qardaşımız ölməyib ki. Götürürsünüz. Əkbər abi, arkadaşlar. Bir çaşqa, bir dəqiqə, xəttə qal. İki qaşıq kofi, qəşək dəmirirsiniz onu.
Yanında da iki tane pletka şıkkala. Vurun bedene, görün nece davranyamız düzelir. Ekber abi, arkadaş ne söylemiş? Söylemiş ki davranyası var. Aa, nasıl yani davranyası? Tansiyonu var. Tansiyon mu? Aa, ne güzel, ne güzel. Abi, tansiyon kalktık daha var ya, ya limonfraşı daha iyi olur. Ad boy beni be, yedi bu şey. Ben kofeinden şikolat. Siz ne söylediniz ona? Kofeinden şikolat. Ya Ekber abi. Kahveyle şikolat. Sen ne yaptın? İnsan kaybedebilir ya. Sen de. Kayfelir eylesin de. Her bir şeyden kayfelir. Ama kayfeyim. Nöbeti zenginiz var. Alo. Alo. Deli. Selam aleyküm. Aleyküm selam. Aleyküm selam. Benim başımda gematoma var. Haroz'da? Başımda. Başınızda gematoma var. Ne söylemiş arkadaş? Bir dege. Nasıl bir dege? Dede ama... babadan bilirsiniz niye yeniler gematom olanda. Yun şalımız var evimizde. Var. Bak onu götürürsünüz, geçen bağlıyorsunuz başınıza. Geçen isteyiliyorsunuz, yumuşaldırırsınız beyninizi geçen. Şu gematoma geçip gelir. Şu. Dakik. Canım şu. Ne söylemiş arkadaş? Söylemiş ki kafasında gematoma var. Aa, ne güzel, ne güzel. Siz ne söylediniz? Ben söyledim ki gün şaf bağlasın, keçip gidecek. Ya böyle olmuyor. Ya böyle insan kaybedebilir Akber abi. Kayfelir eylesin de sen de. Hele bir şeyden kayfelir. Alo. Alo. Deli. Ekber Mermi, benim doktora sualım var. Dinliyorum. Buyurun. Dinliyorum. Benim 37 yaşım var, ben sonsuzam. Ne söyledi arkadaşlar? Evlenme problemsiz. Deli. Bilirsiniz, bende de bu problem vardı. 22 yaşına kimi. Sonra evlendim, uşaklarım oldu, her şey düzeldi. Ne olmuş arkadaşta? Söylemiş ki problemi var. Ben dedim, düğün yapsın, problem çekilecek. Öyle mi? Öyle. Ya böyle olmuyor Ekber abi. Ya sen kendini kim zannediyorsun? Ya burada doktor sen misin, ben miyim? Allah kahretsin, puh Allah belanı versin. Ya bu ne oluyor? Sen ne biçimdirsin ya? Gemide oturup gemiciyle dava edilirse ha? Efendim? Teknede oturup tekneciye tekme mi atıyorsun ulan? Pislik. Buraya gel. Sen hekimsen de. Profesörsen, cerrahsan, evet, doktorsan. Evet, evet. Evet, evet. Sen kimsin? Senin burada ne işin var? Nasıl yani? Türkiye'de benim sen kimlerine ihtiyaç yoktu. Türkiye'de hasta yoktu. Başarışı bırakmak siz burada ne istiyorsunuz? Yelesine boş tutu. Ya aslında... aslında. Reklamlara bağlanırız. Reklamlar. Bizden ayrılmayın. Başka kanala çevrenin. Ekber abi. Evet, senin gadan kalım. Evet. Gada görme. Evet, Türk ne diye, İstanbul ne diye, Ege ne diye, gadan kalım. Zır Azerbaycanlıyam özde buradan şehirdenim rayonuna. Şehrin rayonuna. Burada bilirsen ben görmüşüm ki ahır vaxtlar bu Türk dilinde televizora biri çıkıp danışan kimi cemaat kaçır onun yanına. Elə bil bizim özümüzde həkim zadı yok. Odur ki mən də başladım Türk dilinde danışmak. Para kazanaktan evde tüyoksuca saklamırız, uşağı da saklayacak. Rektor Bayram. Açtı. Çık stüdyoda. Hürmetin geleceğim. Bu saat Vakif Mellim'e zen geleceğim. Bayram dışarı çık. İstiyorsan Kamil Mellim'e zen geleceğim. Ne dakika var? Bayram. Pulunu verin. Bayram. Ne zibla düştü. Nece ben özümden çıkarttı. Seher teyzeden ehval uyuyayım güzel. Nedir? Bitti reklamlar. Aha. He, yaş. Hazırım. Reklamlar bitti ve ben yine Ekber sizinle birlikteyim ve telefonlar dağılır. Alo, telefon bağlantısında bir tamaşaçımız var. Alo. Alo. Deli. Salam Ekber. Aleyk salam. Ekber, benim adım Tarlandı. Tarlan. Ay Tarlan, dur sallan, deh de ver ben oğlan. Ay Tarlan, dur sallan, deh de ver falan ben oğlan. Bir dakika imkan verir de Ekber söz deyirəm. Deyirəm benim adım Tarlandı. Aterlan dur sallan, bəxtəvər ben oğlan. Aterlan dur sallan, bəxtəvər bala ben oğlan. Ekber benim adım Tarikdir.
Atarik, batarik, batarik bir yerde. Atarik, batarik, batarik bir yerde. Efendim ben demek istedim ki senden, lişni senden zehlem gedir. Sağ ol ad boy. Allah seni öldürsün, öldürsün! Bak, bak, hele çok bakacaksın. Patta, öl! Neyse, el samacaksın, eli esirliğe ki bu zengimiz olmuyor. Ve keşik, Allah mevzumuza. Ben burada bir eksperiment eləmişəm. Deyirlər ki, plastik əməliyyat yalnız qadınlar üçündür. Kişilər plastik əməliyyat eləməməlidir. Baş açmıram. Üz qırxmaq plastik əməliyyat deyil. Dırnaq tutmaq plastik əməliyyat deyil. Tak işte, biz bir eksperiment eləmişik. Gəlin sizinlə bir-bir baxaq ki, kimə plastik əməliyyat eləmək ehtiyacı var. Bu, Türk mühəndisi Tarkandır. Bir balaca, görürsünüz de, sifatında biraz kusurları var. Özünü əməliyyat eləsə, benim zənnimcən əməli başlı tanınmış, əməli başlı popüler, sevimli bir müğənniyə çevrilə bilər. Baxın, təsəvvür eləyək ki, Tarkan əməliyyatdan sonra. Fayqa qayrı, bəli, bəli. Fayqa qayrı. Növbəti bir əməliyyata ehtiyacı olan müğənni, Türk müğənnisi Rafet Elroman. Hətta 8, mən 9 Bakıdayıq. Palam, bu propsikolo Bakıya. Neyse. Bunun da sifət cizgilərindən bir bağlaca əməliyyat lazımdır. Deməli, buradan biz neyi götürürük? Neyi götürürük ki, bu biraz mimikalara gözəl olsun. İnsan değişir olur, çok peşekar müğənni. Ve növbəti Türkiye'nin tanınmış imperatoru, müğənnisi. Bunun da bir bazı gözlerini el gezdirdik. Olur. Ağadır da şağadır. Bəli, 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 bəli. Bak görürsünüz, insan necə yaxşı tərəfə değişmək olur. Bu kimdi? Kim? Ebru Gündeş, bəli. Bunun da bu nahiyelerinde çok bezabrazlı böyle nöksanlar var. Bunu değiştiririk, emeliyat edirik. Olur ki bizim sevimli yakışımız. Böyle sabahınız yine de heydi, umurdu olsun, ruzunuz bol olsun. Nöbeti konağımız çünkü gelir bura. Bilirsiniz, insan tanınmak için elinden geleni eləyir. Benim tanınmak için elimden gelmeye ihtiyacım yoktu. Çünkü ben istedadlı bir şəxsəm. Adım da Əkbərdir, yolum açıqdı. Ve bir günün içinde, bir gecenin içinde popüler olan bir müğənniyə siz necə baxırsınız? Siz necə baxırsınızsa, mən de elə baxam. Gəlin sizin alqışlarla. Maral Tarık kızını bura dəvət eləyək. Sabah xeyir kral. Kim dedi onu? Kim dedi onu? Kral. Hay canım. Sen manızsan. Ma o söz diyenin manı sözüdür. Sen 30 malattık manızsan. Hiç mene lazımda değil, mene lazımda değil, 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 hiç mene lazımda değil, özgesine saldı değil, hiç mene lazımda değil. Ne lazım da değil, hiç mene lazım da değil, mene lazım da değil.
Qadan qalım ay əhbər, nətərsən. Çox sağ ol, sən yani, necəsən? Biz biraz zarafat elədik. Mənə gəl ki, xatribə dəymədi. Qətiyyət. Səni necə təqdim edeyim? Yəni, bilirsən, çox sadə. Necə? Belə çox təvazkar adam, çox istedadlı bir insan, çox gözəl bir xanım, yüksək səs tembrinə malik olan bir, dünyada ən güclü səsi olan... Xanım qəni, Maral Tahirin qızı. İcazə ver, pasat qeyliyim. Çox sadə oldu. O, nə qəşək yumuşaq. Çox sadə oldu bu. Bəli, məsəl var, deyir ki, çox şey nazirliyindən sınır. Zubatiskada elə nazirliyindən, nəsə belə bir məsəl var, ona görə. Bir slışıl zvon, ne znayət atkud on. Həqiqətən qalım, ondan da. Maral Tahirin qızı. Haycan. Sən ağac olsaydın, səndən neçədən zubaçıska çıxardın? Əşi, məndən iki dənə finski ev çıxardım. Bax, bəh. Bir evin taxta parketi çıxardım məndən. Nə danışırsan, Nə danışıram? Maral Tahirin qızı. Hay can. Can ağrımasın. Can. Elə effektli xanım sana. Çalışıram da özlərimdə işləyirəm. Nə inirsən? İşləyirəm özlərimdə, kitab oxumuram qətiyyən. Seriallara baxıram, xəbərlərə baxmıram. Bir də o iPad-də pişik var. Nə deyirsən, təkrar edir. Onunla çoxlu məşq eləyirəm. Məsələn. İstəyirsən, bax, yox, elə bil, mən pişiyəm, sən də elə bil ki, adamsan. Elə bil ki, adamam da, mən. Hə, də onu deyirəm. İndi nə deyim, mən də bax, təkrar edirəm. Buyur. Buyur. Salam. Salam. Yaxşı, verişimizə başlayaq. Yaxşı, verişimizə başlayaq. Növbəti sual vermək istəyirəm sənə. Növbəti sual vermək istəyirəm sənə. Maral, sənin kimi eybəcər yoxdur. Maral, sənin kimi gözəl yoxdur. Sonra o şey var, o qıdıqlayır, onu yanından, onu elə. Bağışdın, əsə baş açılır. Orada qapaz da var. Hə, qapaz da var. Sən üzərində doğrudan da çalışırsan. Tahirin qızım, Maral. İnternetdə varsan? Varam. Deməli, internetdə varam, moy kompüterdə varam, rabotçu stolda varam, korzinada varam, may dokumentidə varam. Sonra bir də Google-də varam. Harada? Google. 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 Əla. Yaxşı, sənin pərəstişələrin səni necə axtarsın? Elə orada heyləncəyib, bir az ayıq olun. Rus dilində qı yox. Qı Google yazılır, Azərbaycanlı yazanda Cozile. Cozile nöqtə az. Az nədir bəs? Az maral gəl çıx da, haradasın. Hə, bak elə. Öz pərəstişkərlər var, fanatlar var. Məktubu necə yazırsan? İnternet vasitəsindən. Yox, kağızda yazıram, aparıb poçta yerdən gedirsin. Yaxşı, bəs sənin səsin nə boydadır? 4 ton. 4 ton 300 kilo haradasa belə. Səsim 8-9, hərdəsa 10-11 oktavanın arasındadır. Elə onu soruşacaqdım. 22 notun hamısını götürə bilirəm. Hərdən mən oxuyanda mən nə səslər çıxıb ki? Eşitməsək yaxşıdır. Bəli, dünya müğənnilərinin belə səsə malik olmuş. Yaxşı. Bəs müəllimin kim olub? Sənə bu işdə kömək olan, dəstək duran bir insan var mı? Zöhrab müəllim. Məktəbdə idman müəllimim olub. Mən 5-ci sınıfda oxuyanda bir əlindən 80 kilonu qaldırırdım. Qaldıranda da məndən səslər çıxırdı. Məsələn? Yəni ki, belə... Haradasa belə. Bir az yuxarıda götürə bilərsən. Əla, əla. Ona mənə deyir ki, bu səslə sən bir çox müğənnilərin kürəyini burasın yürə. Deyirlər, sən ingilis dilində də yaxşı bir mahnılar bilirsən. Çox qəşəy mahnılar bilirəm. Özdə ingilis dilində çox gözəl tələffüz edirsən. Çox gözəl, deyirəm sözləri, ləhcə bilinir. Oxuyun, bir dənə baxırsan. Oxuyun. Bax, love you, got you, but you, as we do this, how are you, something, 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 one, how are you, how are you? Love, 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 yetərdir. Əla, əla. Amma bu ingilis mahnısı deyilə, bu alman mahnısı. Mənim üçün Azərbaycan dilindən başqa bütün dillər ingilis dilidir. Sən canım. Valla. Mən sənə uğurlar arzulayıram. Çox sağ ol, canım sağ ol. Mən sənə belə böyük səhnələr arzulayıram. Çox sağ ol. Onsa başlayıblar sənin bu raskrutkava. Bəli, bəli. Bilmirəm nə məqsədindən başlayıblar. Çox sağ ol ki, sən də dəvət elədin. Çox gözəl səsin var. Çox sağ ol. Birazdan titullarında
Gelir inşallah. Gelir, gelir. Tebrik ederim. Bir daha sana stüdyoma geldiğim için sana öz teşekkürümü bildiririm. Aziz tamaşaçılar, sabah yine bu vakti sizinle mütləq mən Əkbər yaxşı bir qonaqla olacağım. Sağ olun. Gelin görüşlərə qədər. Ha ha yaxşı yaxşı deyərəm deyərəm ha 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 bir müştər olsa deyərəm ha yaxşı görək nə kimi tapırıq da oldu oldu sağ ol sağ ol kimdir ha qardaşımın nəvəsidir əsdir ev satır Zatta. Harda? Atatürk prospektində, gənclikdə də qəşək də evdir. Orada gənclik sayılmır, ora qocalıq sayılır. İndi bəs gənclik hara sayılır? Gənclik zatda 18-ci mikrorayon zat tərəfdədir, haddəsə oralardadır. Hə, Daktarayda. Hə, canın qıçı. Stop, stop. Ora bəs nətər gedirlər o 18-ci mikrorayona? Aha, deməli, çıxırsan Çingiz Abdullah metro stansiyasından... Çıxdım, hə! Provkaya düşməmək üçün oradan minirsən kanata... Düz gedirsən var, oy, düz çatırsan var. Başım bak. Yapma ya. Gözlerim. Getir de. Getir de. Oy başım bak.